Gəncə Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin və Narkotiklərlə Mübarizə Bölməsinin əməkdaşlarının keçirdikləri birgə əməliyyat axtarış tədbirləri nəticəsində xarici ölkədən qeyri-qanuni yolla ölkə ərazisinə gətirilmiş narkotik vasitəni onlayn yolla sifariş kimi qəbul edərək çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Bakı şəhər sakini Faiq Məmmədzadə sosial şəbəkələr üzərindən İran vətəndaşından Gəncə ərazisində gizlədilən narkotik vasitəni müəyyən məbləğ qarşılığında Bakı şəhərinə aparmağa razılaşıb. Faiq Məmmədzadə Gəncə şəhərində saxlanılaraq Baş Polis İdarəsinə gətirilən zaman əlindəki selofon torbadan Qara bazarda dəyəri 350 min manatdan çox olan ümumi çəkisi 5 kilogram 150 qram heroin aşkar olunaraq götürülüb. İstintaq zamanı həmin şəxsin daha əvvəllərdə digər şəhər və rayonlarda narkokuryerlik etdiyi məlum olub. Faktla bağlı istintaq əməliyyat tədbirləri davam etdirilir.